Şəkidə Rəsul İlməddin oğlunun Aşıq Sakit Köçəri barədə kitabının təqdimatı keçirilib. Təqdimatda Aşıq Sakitin dostları, yaxınları və Şəki ədəbi ictimaiyyətinin nümayəndələri iştirak ediblər. Çıxış edənlər Dədə Şəmşirin sonuncu şagirdi olan Sakit Köçərinin yaradıcılığı barədə geniş məlumat veriblər. Bildirilib ki, o aşıq yaradıcılığında öz dəsti xəttini müəyyənləşdirən sənətkarlardan olub. Aşıq Sakitin Azərbaycan ədəbiyyatının və bədii söz sənətinin Dağıstanda təbliğ edilməsində xüsusi rol olub. Uzun müddət Şəkidə yaşayıb yaradan sənətkar burada özünə hörmət qazanmağı bacarmışdı. Kitabın müəllifi Rəsul İlməddin oğlu da bu yüzdən onun yaradıcılığını bir yerə toplayaraq onu ölməzliyə qovuşdurmağı özünə borc bilib. Kitab dostlarının və tanışlarının xatirələri əsasında hazırlanmış bədii sənədli xatirələr toplusudur. Bu kitabı mən 2 il bu kitabın üzərində işləmişəm. Bütün onun dostları ilə, qohumları ilə bacardığım qədər əlaqə saxlayıb onların Aşıq Sakit haqqında xatirələrini bu kitaba toplamışam. Burada da məqsədim o olub ki, nə qədər ki biz sağıq düzdür, Aşıq Sakit heç vaxt yaddan çıxmayacaq. Amma biz gedəndən sonra da, bu dost ətrafı azalandan sonra da şifahi olaraq yox, yazılı şəkildə Aşıq Sakit daimi yaddaşlarda qalsın. Çünki o buna layiq adamdır. Rəsul müəllim sözün əsl mənasında bacarıqlı, istedadlı bir yazıçıdır və oxucuları onu daha çox sevirlər və xüsusən onun mövzuları çox aktual mövzular olur. Bugünkü əsərin özü də o çıxvarıdır, yəni o adamdan, o şəxsdən yazılıb ki, o şəxs həyatda yaşayıb, Aşıq Sakit hamımızın sevimlisi olub, hamımızın qəlbində yaşayır və şübhəsiz ki, yaşayacaq da. Qeyd edək ki, Aşıq Sakit Köçərli Rəsul İlməddin oğlunun sayca üçüncü kitabıdır. O dövrü mətbuatda tez-tez maraqlı hekayələri və şeirləri ilə çıxış edir. Hekayə olsa da, amma hər birinin